Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evim satışa çıxıb. Ev 3.5 otaqda tikilib. 5 otaqdan ibarətdir. Buyurun, baxın evə. Çox böyük bir evdir, geniş bir evdir. Evin yan tərəfində belə boş yer var. Evin arxasında da bir xeyli boş yer var. Mən oranı sizə göstərim, buyurun, baxın. Burada belə bir yer var, müəyyən əşyalar qoymaq üçün. Bura evin arxasıdır. Ev həyətin içərisində tikilib. Hər tərəfi boşluqdur. Bu hissədə belə bir yer var. Bura balkonudur. Bir həyət göstərəm sizə belə. Bura belə bir yer var. Otaqdır. Qonaq otağı demək olar bura. Solda bu hissədə sandıq qovşağıdır. Tam təmirli. Kombi sistemi çəkilib. Kombi orada işlətmirlər. Bu qonaq otağıydı. Bura isə yataq otağının biri. Bura ikinci yataq otağı. Bura isə üçüncü yataq otağıdır. Burada isə mətbəx yerləşir. Ev 2004-cü ildə tikilib, 2004-cü ilin sənədidir. Ev yerləşir. Məmmədəmin Rəsulzadə qəsəbəsində. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Evin ilkin qiyməti qoyulub 70.000 manat. İlkin qiyməti 70.000 manat qoyulub. Real alıcı üçün endirim olunacaq. Bura həyətidir. Bir də sizə göstərirəm. Çox böyük evdir, geniş evdir. 5 otaqdan ibarətdir. Buyurun, zəng edin. Çox sərfəli bir variantdır. Evə cüzi təmir lazımdır balaca. Kanalımıza abunə olmaq unutmayın. Kanalımızda gözəl evlərimiz var. Videolar bölməsinə girin. Yeni-yeni evlərimiz orada var. Sağ olun, bugünə bu qədər təşəkkür edirik.